Bunda şəkillərdə bu düyü ağaçla kəsmək olmaz. Dünyanı qorumaq lazım. Dünyanı qorumaq məqsədinə çəkib. Təşəkkür edirəm sənə bu cür müdrik fikirlərin üçün. Həqiqətən artıq 3-cü həftədir ki, Hüseyn bizimlə bərabərdir, amma buna baxmayaraq hər zaman çalışır ki, fərqli bir mövzulara toxunsun. Fikrinizi öyrənək Vəsti xanım. Hüseynin bu rəsminə mikrofona zəhmət olmasa. Hüseyn çox sağ ol mənim balam. Hüseyn özü də qəşəng oğlandı maşallah. Ay. Onun çəkdiyi o iki əlin arasında o çox böyük məna kəsb edir. Yəni mənim torpağım, mənim vətənim, mənim ağacların orada olmağı, evlərin orada olmağı, quş yuvalarına qədər var orada. Gör nə gözəl, nə qədər mənalı bir rəsm əsəri çəkib. Vallahi billahi.